dert etme ki. Niye gitti sevgilin? Giden yenisini tapır ki gedir. Bunu bir defelik derk edin, bilin. Giden yenisini tapır ki gedir. Qalan boynu bükük, kimsəsiz, aciz. Hər gün mühakimə, hər an analiz. Özünü yormağın yersizdir yersiz. Gedən yenisini tapır ki gedir. Sən əsl sevgini dadında saxla. Eşki etibarlı qadında saxla. Sadiq, qısacası yadında saxla. Gedən yenisini tapar ki gedir.